Selam dostlar. Selam dostlar. Bugünkü dersimiz Almanya ve Rusya 19. asrı 20. asrın evvellerinde mevzusudur. İlk önce başlayalım Almanya'dan. Almanya bu dövrede dağınık haldaydı. Haritada görürsünüz bu Almanya Konfederasyası. Bəli. Prusya burada yerleşir. Alman dövlətlərindən biriydi. Sonra Avstriya'dan danışacağız. O da Alman dövlətlərindən biriydi. Bəli, bu dağınıq Almanya indi birləşəcək. Hansı yolu keçəcək? Bu dövrdə Almanya'da hansı hadisələr baş verib? İndi onu qeyd edirik. Bəli, bir daha qeyd edirik ki, 19-cu əsrin əvvəllərində Almanya'da hələ də feodal dağınıqlığı idi. Yüzlərlə burada dövlət vardı ki, bəli, onlardan ən güclüləri Prusiya Krallığı və Avstriya İmperiyası idi. Napolyon işğalından sonra, deməli, Prusiya Fransa ilə Tilsit daha doğrusu müharibəsi dövründə Prusiya ilə Fransa arasında Tilsit müqaviləsi imzalandı. Bilirsiniz ki, eyni adlı müqavilə həm Fransa, həm Rusiya arasında imzalanıbdır. Qısası bu müqavilə ilə Prusiya öz ərazisinin yarısını itirdi. Daha sonra 1813-cü ildə Napolyon zülmünə qarşı milli azadlıq müharibəsi baş verdi və o qalibiyyətlə nəticələndi. Viyana Kongresinin qərarına əsasən də Almanya İttifaqı təşkil olundu. Viyana Kongresi 1814-1815-ci illərdə deməli çağırılıb. Bu dövrdə Prusiyada iri mülkədarlar Yunker adlanırdı. Varlı kəndlilər də Grossbauer adlanırdı. Və kənd təsərrüfatında mülkədar torpaq sahibinin qalması burada kapitalizminin inkişaf etdiyini göstərirdi. Bəli. Amma buna baxmayaraq 19-cu əsrin birinci yarısında Almanya'da sənaye çevrilişi başlamışdı artıq. Bəli, 1848-ci ildə Almanya'da inqilab baş verdi. Bu inqilabın əsas iki tələbi vardı. Bir, vahid milli dövlətin yaradılması və ikincisi, feodal qaydaların ləğv edilməsi. Bəli, və Vahid Almaniya üçün deməli, konstitusiya hazırlamaq üçün Frankfurt Mayn'da Ümumi Alman Parlamenti işə başlamışdı. Ümumiyyətlə, 1848-1849-cu illər inqilabı burjuva demokratik inqilabıydı və inqilab qarşıya qoyulan demək olar ki, əsas tələblərdən çoxuna nail ola bilmədi. Lakin Prusiyada konstitusiya qəbul olundu. Amma 1848-1849-cu il inqilabının məğlub olmasına baxmayaraq, bu Almaniyada kapitalizm inkişafına yol açdı və sənaye çevrilişi başlandı. Bəli, Prusiya kralı 1. Wilhelm'in dövründə 1862-ci ildə Otto von Bismarck'ı 1. nazir təyin edir. Bəli, daha sonra Otto von Bismarck baş nazirliyi dövründə 1864-cü ildə Şlezvig və Holştein vilayətlərini Danimarkanın əlinə alır. Yəni Danimarkanı məğlub edirlər. Bəli, qeyd edeyim ki, bu 1864-cü il Danimarkaya qarşı müharibədə Avstriya və digər Alman dövlətləri Prusiyaya kömək edirdilər. Sonra 1866-cı ildə Sadoba döyüşündə Avstriyanı məğlub edir Prusiya. Və bu müharibəyə bəzən Almanya-Almanya müharibəsi, bəzən də 40 günlük müharibə deyirlər. Və qeyd edeyim ki, 1866-cı il müharibəsində Prusiya İtaliya krallığından kömək almışdır. Bəli. Və Sadoba döyüşündən sonra Prusiya Avstriyanı Almanya İttifaqını tərk etməyə məcbur eləyibdir. Bəli, 1867-ci ildə artıq Bismarck Şimali Almanya İttifaqını yaradır və eyni zamanda onun konstitusiyasını qəbul edir. 1870-1871-ci illərdə Fransa-Prusiya müharibəsi baş verir və orada Prusiya qələbə çalır. Versal'da artıq Almanya İmperiyasının yarandığı elan olunur, yəni Almanya birləşir və Ümumi Alman konstitusiyası qəbul olunur eyni ildə. Ölkə birləşəndən sonra Vahid Bazar da meydana gəlir və Almanya'nın kralı olur 1. Wilhelm. 1. Wilhelm özü Hohenzollernlər sülaləsindən idi. Bəli. Və imperiya dövründə kansler, yəni hökumətin başçısı Bismarck təyin olundu. Bismarck 1871-dən 1890-a qədər bu vəzifəni idarə edibdir.
Almanya'da Bismarck'ın dövründə vahid pul, çəki ölçü, bank, post, məhkəmə qanunvericiliyinin tətbiqi, proteksionist siyasət, fəhlə qanunvericiliyi, katolik kilsəsinin nüfuzunun sarsıdılması, radikal siyasi qüvvələrə qarşı sərt cəza siyasəti və s. bunlar Almanya'nın güclənməsinə səbəb oldu və artıq 19-cu əsrin 80-ci illərində sənaye çevrilişi bitmişdi. Bəli. Qeyd edeyim ki, katolik kilsəsinin nüfuzunun sarsıdılması Fransa'da Georges Clemenceau'nun dövründə də var. Bəli, 1882-ci ildə Almaniyanın da qatıldığı Üsulər İttifaqı yaranıbdır. Burada Almaniyadan başqa Avstriya və İtaliya da var idi. Bu, hərbi ittifaq idi. Daha sonra bu Üsulər İttifaqına qarşı Antanta yaradılacaq. Məhz Birinci Dünya Müharibəsi də onlar arasında baş verəcək. Yəni, Üçlər İttifaqı ilə Antant arasında. Bəli, artıq 19-cu əsrin 70-ci illərində ölkənin iqtisadi inkişafına şərait yaradan amillər vardı. Bunlardan ən birincisi Almaniyanın birləşdirilməsi idi. İkincisi, 1871 müqaviləsindən görə Lotaringiya və Elzasın Fransadan alınması və eyni zamanda Fransadan 5 milyard frankın təzminat kimi alınması idi. Və artıq 20-ci əsrin əvvəllərində Almaniya sənayesinə görə ABŞ-dan sonra ikinci yerə çıxmışdı. 1905-ci ildə Almaniyada Şlifen planı tərtib olunur. Həmin plana görə Almaniya eyni anda həm Fransaya, həm də Rusiyaya ildirim sürətli müharibə parası idi. Bəli. Bunu deyir Şlifen planı. Bəli, Rusiya. Demək, Rusiyanı görürsünüz təxmini xəritədə. Bəli. Deməli, 1855-ci ilə kimi olan xəritədir bu sarı yer deyək. Bəli, Rusiya. 1-ci Aleksandrın hakimiyyət dövrünü görürsünüz. 19-cu əsr başlayan kimi 1-ci Aleksandr hakimiyyətdə idi. O, 1-ci Pavel əvəz eləmişdir. Saray çevrilişindən gəlmişdir hakimiyyətə. Eyni zamanda, deməli, 1-ci Aleksandr kollegiyalar əvəzinə Avropa nümunəsindən naziliklər yaratmışdır. Qeyd edeyim ki, kollegiyaları 1717-1718-də 1-ci Piotr yaratmışdı. 1-ci Aleksandrın dövründə 1803-cü ildə azad taxılçılar haqqında qanun verildi. Həmin qanuna görə mülkədarlar deməli, öz kəndlərini pul müqabilində deməli, azad eləyə bilərdilər. Bəli, yəni bu, ilk dəfə təhkimçiliyin rəsmi şəkildə ləğv olunmasını, belə deyim, mümkün qılırdı. Amma təbii ki, bu indi baş verməyəcək, birazdan sonra baş verəcək. Bəli, 1807-ci ildə Tilsit sülhü imzalandı Fransa ilə Rusiya arasında. Fransa dərsində bu müqavilənin şərtini demişdik. Napoleon daha sonra 1812-ci ildə Rusiyaya hücum eləyir. Bu dövrdə Rusiya çarı 1-ci Aleksandr idi. Borodino döyüşündə 1812-ci ildə Napoleon məğlub oldu. Daha sonra 1-ci Aleksandrın dövründə həm İsveçə, həm də Osmanlıya qarşı müharibə aparılıbdır və nəticədə Bessarabiya və Finlandiyanı Rusiya ələ keçirib. 1810-cu ildə Rusiyada Dövlət Şurası yaradılmışdı. Bu Dövlət Şurası həm ali idarə etmə, həm də çarın yanında məşvərətçi orqan kimi idi. Və 1825-ci ildə dekabristlər üsyanı baş verir. Avropada oxuyub gəlmiş, xüsusən hərbiçilər inqilab eləmək istəyirdilər, lakin bu baş tutmadı. Lakin dekabristlər üsyanı məğlub olsa da, Rusiyada inqilabi hərəkatın başlanğıcını qoyubdur. 1825-ci ildə 1-ci Aleksandrı 1-ci Nikolay əvəz eləyir. 1-ci Nikolay zadiganlara etimadı azaldıbdır və elm adamlarının Avropaya getmələrini qadağan eləyib. Yalnız nüfuzlu insanların övladları gedə bilərdi. Və 19-cu əsrin 30-40-cı illərində Rusiyada sənaye çevrilişinin başlanması 1-ci Nikolayın dövrünə düşür. Həm də Azərbaycanın şimalı və Cənubi Qafqazı tamamilə işğal olunması da 1828-1829 1-ci Nikolayın dövrünə düşür. Və Napoleondan sonraki Avropada baş vermiş milli azadlıq hərəkatlarının çoxunun yatırılmasında Rusiyanın rolu olduğundan ona görə Rusiyaya Avropanın jandarmı deyirlər. Bəli. Və daha sonra 1-ci Nikolayın özü təcavüzkar siyasət yetməyə başlayacaq. Ona görə də Avropanın bəzi dövlətləri buna qarşı blok quracaqlar.
Hatırlıyorsa eyni bloku 1805. ilde Napolyon'a karşı kurmuştular. Napolyon'un işgalcilik niyetine karşı. Bəli, Kırım Muharbesi. Kırım Muharbesi 1853-56. illerdir. Muharbenin başlanması 1. Nikolay'a, bitmesi ise 2. Aleksandra düşür. Bəli, muharbe Osmanlı ilə əsasən Rusya arasındaydı. Burada o bayağıçı koalisyon qurmuş dövlətlər Osmanlıya kömək eləyəcəklər. 1853-cü ildə başlayan müharibə Fələstindəki müqəddəs yerlər uğrundaydı. Və burada İngiltərədə, Fransada, Sardinya Krallığıdır Osmanlıya kömək eləyirdilər. 1853-cü ildə Sinop Dəniz döyüşündə Osmanlı məğlub olur. Lakin 1854-cü ildə İngiliz, Fransız və Osmanlılar Kırımda Almasa yaxınlığında Ruslara məğlub edirlər. Bəli, 1856-cı ildə Rusiya məğlub olur. İkinci Aleksandr Paris sülhünü imzalayır. Həmin sülhə görə Rusiya Qaradənizdə hərbi donanma saxlayamazdı və sahillərində qalalara sahib ola bilməzdi. Bessarabiyanın cənub hissəsidir, Qarslı Osmanlıya verilir. Bəli, Sevastopol və digər işğal olmuş ərazilər Rusiyaya qaytarırlar. Osmanlı dövlətinin ərazi bütövlüyü tanınır və Rusiyanın beynəlxalq nüfuzu sarsılır. Eyni zamanda Qaradənizə bütün ölkələrin ticarət gəmiləri üçün açıq olurdu. Bəli, ikinci Aleksandr bu qədər, yəni xüsusən bu Kırım müharibəsindəki uğursuzluğu islahatların aparılmamasında görürdü. Ona görə də ikinci Aleksandr islahatlara başladı. 1861-ci ildə mülkədar kəndlilərinin təhkimli vəziyyəti ləğv olundu. Bəli, yəni təhkimçilik ləğv olundu. Şəxsən azad edildi ki, kəndlilər və həmin kəndlilər vətəndaşlıq hüququ alırlar. Eyni zamanda daşınar və daşınmaz əmlaka sahib ola bilərdilər. Onlara da torpaq verilir. Həmçinin kəndlilərə torpağı satın almağa görə dövlət borc verirdi. Kəndlilər də bunu 49 ilə qaytara bilərdilər. Lakin onların müvəqqəti mükəlfiyyətli vəziyyəti 1881-ci ildə ləğv olunubdur. Bəli, Rusiyada təhkimçiliyin ləğvi kapitalist münasibətlərin inkişafına şərait yaradıbdır. Növbəti islahat Zemstvo islahatıdır. 1864-cü ildə yaradıldı bu idarələr, həm də bu islahat 1864-də keçirildi. Bəli, yerlərdə iqtisadi məsələlərlə məşğul olmaq, xəstəxana tikmək, məktəb açmaq bu məqsədlə yaradılmışdı. Və burada əhalinin bütün təbəqələri təmsil olunurdu. Deməli, Zemstvolarda əgər seçkilərdə iştirak etmək istəyirdisə kimsə mütləq müəyyən əmlaka sahibi olmalı idi. Bəli, eyni zamanda Zemstvo yerli idarə orqanlarıydı. Quberniya və qəza ərazisində təsərrüfatdır, mədəniyyətdir, bu məsələlərlə məşğul olurdular. Bəli, 2-ci Aleksandrın dövründə şəkər, duz, tütün bunların satışı inhisara alınır. Rusiyada dövlət bankı yaradılır. Eyni zamanda təhsil sahəsində sirki və dini məhdudiyyətlər aradan qaldırılır, universitetlərə muxtariyyət verilir. Bəli, islahatlar davam edir. 1864-cü ildə 2-ci Aleksandr məhkəmə islahatı keçirir. Həmin bu islahata görə müstəqil məhkəmələr yaradıldı. Hakimləri hökumət təyin etsə də, lakin onları işdən yalnız məhkəmənin qərarı ilə çıxarmaq ola bilərdir. Və bütün sirklərdən ibarət, təbəqələrdən ibarət məhkəmə yaradıldı. Antlı iclasların iştirakı ilə olası idi məhkəmə. İclaslar açıq keçirilirdi. Və demək olar ki, bu islahatlar içərisində ən ardıcıl islahat elə bu saat idi. Məhkəmə saat idi. Bəli, 1874-də, yəni 19-cu əsrin 70-ci illərində hərbi saat keçirildi. Hərbi saata görə rekrut toplanışı ləğv olundu. Ümumi hərbi mükəlləfiyyət yaradıldı. Eyni zamanda hərbi xidmət müddəti azaldıldı. 1870-ci ildə şəhər saat keçirildi. Bu şəhər saatına əsasən şəhər idarəsi və dumasının təşkil edilməsində sirki qaydalar əvəzinə bütün təbəqələrin iştirak etdiyi seçkilər tətbiq olundu. Və şəhərlər dövlətin nəzarəti altında təsərrüfat və mədəniyyət sahələrində özündarə hüququ aldılar. Bəli, 1870-ci il şəhər islahatına əsasən. Yəni bütün bu islahatlar Rusiyanın feodal monarxiyasından burjua monarxiyasına çevrilməsi demək idi. Yəni müsbət yolda addımlayırdı. Bəli, Şərq məsələsi. Şərq məsələsi xüsusən 19-cu əsrin ortalarında Osmanlı torpaqlarının bölüşdürülməsi və Yaxın Şərqdə nüfuz qazanmaq uğrunda Avropanın iri dövlətləri arasında gedən mübarizə idi. Bəli, hələ bilirsiniz ki, 18-ci əsrin ikinci yarısında Şimali Qafqazda
Rusya işğalına qarşı müridizm hərəkatı başlamışdı. Şeyh Mənzurun rəhbərliyi ilə və 19-cu əsrin əvvəllərində də bu hərəkat var idi. Daha sonra bu hərəkatın 19-cu əsrdəki nümayəndəsi Şeyh Şamil idi. Lakin Şeyh Şamilin hərəkatı 1859-cu ildə çətinlikdən sonra yatırılır və 1864-də isə bütün Qafqazı Rusiya işğal edir. Bəli, bütün bunlar 2-ci Aleksandra düşür. 1864-1895-də isə Mərkəzi Asiyanın işğalını bitirirlər. Bəli, 1871-də London konferansı keçirilir. Həmin konferansda Rusiyanın Qara dənizdə donanma saxlama hüququ bərpa olunur. Bilirsiniz ki, 1856-cı il Paris sülhünə görə bu Kırım müharibəsindən sonra bu hüquq alınmışdı Rusiyadan. İndi bərpa olundu. Bəli, daha sonra 1877-1878-ci illərdə Rusiya-Osmanlı müharibəsi baş verdi. Çünki Rusiyanın işğalçılıq planları güclənmişdi. Müharibədə Rusiya qələbə saldı, San Stefano sülhü imzalandı. Həmin sülhə görə Bolqarıstan və Rumuniya müstəqillik qazandı. Rusiya isə Qars vilayətini və Bessarabiyanı ələ keçirdi. 3-cü Aleksandr hakimiyyət illərini görürsünüz. 3-cü Aleksandr məhkəmələrin və zemisfuarın müstəqilliyini məhdudlaşdırıbdır. Milli dini zülm və ruslaşdırma siyasətini yer edibdir. Ona görə də Rusiyaya bunun hakimiyyət dövrünə deyirlər ki, xalqlar həbsxanasıdır. Bəli, 2-ci Nikolay axırıncı çardır. Onun dövründə 1904-1905-ci illərdə Rus-Yapon müharibəsində Rusiya məğlub olur və Rusiyada demək ki, inqilabın başlanmasından bu təkən olur. Qeyd edirəm ki, birinci Rus inqilabı 1905-1907-ci illərdir. 1905-ci ildə 2-ci Nikolay bu inqilablardan təsirlənir və söz, mətbuat, təşkilat qurmaq, yığıncaq azadlığı və məhdud qanunverici sahiyyətlə dövlət dumasının çağırılması haqqında bəyannamə imzalayır. Bəli. Lakin 1907-ci ildə iyun 3-də 2-ci dumanın qovulması ilə 1-ci Rus inqilabı bitdi və demək olar ki, qarşısına qoyduğu əsas vəzifələri, xüsusən aqrar məsələni həll eləyə bilmədi. Lakin buna baxmayaraq, 1905-1907 1-ci Rus burjua inqilabı qonşu dövlətlərə, xüsusən Osmanlıya, Qazarlara və Çinə təsir göstərdi. Orada inqilablar baş verdi. Bəli, bu inqilab kənddə hökumətin sosial dayağının zəif olduğunu təsdiq elədi. Ona görə də baş naziri Stolypin islahatlar keçirdi. Bəli, 2-ci Nikolayın dövründə baş nazir olubdu Pyotr Stolypin. Birinci o neyiniyibdir? Dumaya seçkilərdə milli azlıqların hüquqlarını məhdudlaşdıran dəyişiklik eləyibdir. Bəli, bir də aqrar islahat keçiribdir. 1910-cu ildə həmin islahata görə kənd icmaları dağıdılırdı. Bəli, islahat kəndlərin icmadan çıxmasına icazə verir. Narazı yoxsullar və ortalablar da Sibirdi, Mərkəzi Asiyadı, Cənubi Qafqaza köçürülürdülər. İslahatlar nəticəsində kəndlər təbəqələşmə prosesi gücləndi. Yəni, kənd varlığı qolçumaqlar və kənd yoxsulları muzdurlar yaranması bunların sürətləndi. Bəli. Və təbii ki, burada yaşı məqsəd bu aqrar islahatda xüsusən də varlı kəndlərin deməli, hökumət dəstəyini almaq idi. Bəli. Dəst bu qədərdi. Bəli, videonu bəyəndinizsə, like eləyərsiniz, kanala abunə olarsınız, uğurlar.